faydalı olduğu kimi, müharibə şəraitində olan bir ölkədə yaşayırdıq və bu danılmaz faktlardan biridir ki, hər birimizin ürəyində torpaq acısı, torpaq həsrəti var idi. Və biz gözləyirdik ki, nə vaxt bizim torpaqlarımız azad olacaq? Bizim ulu öndərimiz həmişə gənclərə rəğmən deyirdi ki, mən istəmirəm ki, bizim torpaqlarımızda müharibə olsun. Mən gənclərə tövsiyə edirəm ki, sizin arzuladığınız, sizin gedəcəyiniz yol heç də hamar yol deyil, çətin yoldur. Biz bu yolu qət etmək üçün çox itkilər verəcək, amma hər birinizə bildirmək istəyirəm ki, sizə əmanət qoyduğum İlham Əliyev, mənim oğlum, sizinlə bircə hər zaman sizin arxanızdadır və çox sağ olsun bizim prezidentimizi ki, 27 sentyabr 2020-ci ildə böyük bir hamıya, xalqımıza ünvanladı ki, daha dayanmaq olmaz, müharibə elan elədi və bizim torpaqlarımız artıq düşməndən xilas olmalıdır. Biz 30 ilin həsrətinə 44 gündə son qoyduq. Bu heç də asan olmadı. Bir çox şəhidlər verdi. Şəhidlər təkcə Şəkimizdə deyil, bizim Respublikamızın bölgələrində də şəhidlərimiz oldu və bizim Azərbaycan Respublikası Yeni İctimai Nəzarət Şurası yarandı bizim Ramil Şükürov tərəfindən və biz dedi ki, siz şəhid ailələrini, qaziləri, az təminatlı ailələrin yanında olun, köməyə ehtiyacı olanlara kömək olun. Füzulinin sədri çox hörmətli Nəsim müəllim mənə zəng vurdu ki, Nərminə müəllimə, bəs sizin Şəkinin bir şəhidi var, Kərimov Eliton. O ailənin müəyyən problemlərə ehtiyacı var və biz ilk öncə bu ailə ilə necə tanış olduq? Gəldik, çox mehribançılıqla bizi bu ailə qarşıladı. Atası Zaur müəllim, anası Aybəniz xanım. Və bu Elitonun bu evdən necə getdiyini, Elitonun paltarları orada görünür, Elitonun tərtərdə əsgəri xidmətdə olduğu, Elitonun bu ailədə necə zulümlə böyüdüyü, hətta inanın ki, bu ailədə Eliton həm dərs oxuyub, həm bunların kuxnularıdır, həm Eliton bu çarpayısı görünür, orada yatıb. Bax, televizora burada, Elitton bu ailədə çox çətinliklə böyüyüb. Amma ailənin içində vətənpərvərlik hissi heç vaxt bu kiçik ailədə böyük ürəkdə yerləşib, Elitton balamız şəhid olub. Eltonun valideynləri bu günlərin öz oğlanlarından danışanda fəxr edirlər. Deyirlər ki, hamımız öləcək, hamımız haqq dünyasına qovuşacaq. Amma şəhidlik zirvəsinə ucalma. Heç anaya, heç bir ailəyə nəsib olmur. Biz sevinirik ki, bizim oğlumuz ermənilərə təslim olmadı. Torpaqlarımızı qoruyarkən şəhid oldu. Bu, bizə bir fəxirdir. Biz də Yeni İctimai Nəzarət Şurası olaraq tez-tez bu evin ocağına yığılırıq, tez-tez bu ailənin yanında oluruq və Aybəniz xanımın hər zaman yanında oluruq və Aybəniz xanım, mən buradan dərin minnətdarlığımı bildirirəm bizim çox dəyərli alimimiz İbrahim müəllimə ki, mən İbrahim müəllimə və onun həyat yoldaşı, onun saylı məktəbin direktoru Billur xanıma dərin minnətdarlığımı bildirirəm. Mən zəng çalanda ki, bir çəkiliş etmək lazımdır, bizim şəhidimiz var, sözləri bir oldu, şəhid hamımızın şəhididir və o bizim evladımızdır. Heç bir sorğusuz, sualsız dərhal sadını müəyyənləşdirdik və bu ocaqda olduq. Mən buradan İbrahim müəllimə, Billur xanıma dərin minnətdarlığımı bildirirəm ki, bax, bugün bu şəhidin doğulub boya başa çatdığı evindir, şəhidimizin ocağında onun ad gününə yığışmışıq, amma çox təəssüflər olsun ki, Elitonsuz. Çox təəssüflər olsun. Bu hər birimizə bir ağrıdır, bir acıdır. Amma bir tərəfdən də qürurlanırıq ki, bugün bizim Elitton balamızın məzarı var, şəhidlər xiyabanında uyuyur. Nə yaxşı ki, onun o cəsədi, onun o məzarlığı var ki, biz onu ziyarət edə bilirik. Mən buradan sözü vermək istəyərdim Elitonun anası öz evladı haqqında danışsın, valideynlərindən eşidək Elitton haqqında. Birinci, xoş gəlmişsiniz. Çox sağ olun ki, bizim həmişə yanımızdasınız. Allah sizdən razı olsun, minnətdar bildirim. İkincisi, mən fəxr eləyirəm ki, torpaq üstündə şəhid olubdur. Çox fəxr eləyirəm. Prezidentimiz də sağ olsun ki, başımızın üstündədir, hər zamanda bizə nəzarət eləyir.
Mən region sədri kimi öz fikrimi bildirdim. İstəyərdim ki, Şəki İctimai Nəzarət Şuramızın sədri, dəfərlərlə bu evdə olan, bu ailəyə daha da doğma olan Göşah xanım Nuraniyə söz verək və Göşah xanım Nurani istəyərdim ki, bizim şairəmizdir, Qızıl Qələm mükafatı laureatımızdır və 72 bölgədə bizim Şəkimizə bayraq gətirən bir xanımdır. Mən istəyərdim ki, Göşah xanım Nurani şəhidlərimizə də yazdığı şeirlər var, vətənpərvərlik mövzusunda da yazdığı şeirlər var. Yəqin ki, İrton balamıza da o öz ərmağan eləyər şeirlərindən, deyər şəhid anasına da öz sözünü deyər. Bilirsiniz, həmişədən bilirsiniz ki, bir laf öncədən bizə siz deyən kimi zəh gələndən biz bu ailədəyik, tez-tez gəlirik. Şərt, mənim üçün şərt o deyil ki, nəsə bir çıxış eləyə bilim. Yəni, bunu hər insan bacarmaz. Ziyalı insanlarsa siz bacarırsınız. Amma mən gördüyüm işlərlə, mən şəhidimizin adına layiq olmağı bacardım. Yəni, o siz dediniz ki, 72 bölgədən. Yəni, şəhidimizin adına layiq, vətənpərvər bir insan kimi mən onu bacardımsa, mən sözümü əməlimlə dedim. Mən həmişə bu ananın yanındayam. Nə lazım olsa, həmişə demişəm ki, sədir kimi yox, sizin xidmətçiniz kimiyəm, qulluğunuza hazıram. Nə deyim, bugünkü gün elə bir gündür ki, yəni bir var yas mərasiminə gələsən, başsağlığı verəsən, bir var şən günə gələsən, xeyr dua verəsən, amma şəhidin ad günü sözü bu iki söhbətin ikisini birləşdirir, adam bilmir ki, nə desin. Allah şəhidimizə rəhmət eləsin. Məzarı nurla dolsun. Əzər, birinci xoş gəlmişsiniz. Evdən balam tərtərdə əskərliyi deyib. Onu əskərə yola salanda kəndən deyib ki, ayda nə mən orada qalacağım. Mən kişik əskərliyi deyəcəm. Müharibiyə düşdü. Biz ona fəxr eləyirəm ki, elə balam var. Allah rəhmət eləsin. Əbim, yeri cənnətdə olsun, nə eləmişəm ki, halal-halal xoş olsun. Mənim yanımda çox qalır, çox özünə hörmət qazanmışdır. Düzdür, buranın uşağı olsa da, Cəfərbadda çox idi dostları, tanışları. Cəfərbadda böyük başa gəlmişdi, Cəfərbadda əskəri eləmişdi, əskərə getmişdi, qonaqlığını da orada eləmişdi. Nə eləmişəm ki, halal-halal xoş olsun, Allah sizin də canınızı sağ eləsin. Hamınızı belə yaxşı işlərə gələn gününüz olsun. Biz onunla fəxr eləyirik. Yəqin kim balamız var. Torpaq uğrunda ölən varsa vətəndir. Torpaq uğrunda şəhid olan balalardan biri də bizim balamızdır. Eltonumuzdur. Elton Rusiyada anadan olub. Fağır ailədə anadan olub. 6-cı sinifə kimi orada oxuyub, ondan sonra vətəni seçdi. Gəldi bura, burada da 9 nömrəli orta məktəbin rus bölməsini oxuduq, qurtardıq, əskərə yola saldıq. Hər yerdə, istər oxuduğu məktəbdə, istər qohum-qonşu arasında, istər ata-anasının yanında, hamımızın yanında onun böyük hörməti var idi. Hamımız onu sevirdik, istəyirdik, öz balamız kimi əzizləyirdik. Elton burada başımızı uca elədiyi kimi, orduda da bizim başımızı uca elədi. O, kiçik çavuş rütbəsində kimi yüksəldi. Elton bizim baş tacımızdır. Elton bizim fəxrimizdir. Bugün Eltonun ad gününü biz Eltonsuz keçiririk. Amma qəlbimizdədir. İllərlə o bizim qəlbimizdən nə silinməyib, nə də silinməyəcək. Başqa şəhidlərimiz kimi, şəhid anaları, göz yaşlarınızı silin. Siz başınızı həmişə uca tutun. Çünki siz elə balalar yetişdirmişsiniz, elə balalar tərbiyə eləyib vətənə qurban vermişsiniz. Sizin qarşınızda biz də baş əyirik, əllərinizdən öpürük, gözləriniz daima yol çəkəcək, bilirəm onu. Deyir, analar yanar ağlar, teliniz sanar ağlar, dönər göy göyərkilə, yollara qonar ağlar. Elton hamımızın əziz idi. Göz nurumuz idi. Fəxrimiz, fəxarətimiz, qürurumuz deyildim. Odlanır sinəmdə döyünən ürək, daha dözə bilmir tökülən qana. Bu torpaq bu dərdə dözməsin gərək, daha səbir etməsin göz yaşlı ana.
nə qədər təmkinli, səbirli sözlə, aldanıb dözəcək səbirli xalqım. Nə qədər mərd oğul itirib söylə, sadəlöv, təmkinli, biçarə xalqım. İtdikcə elimin mərd oğulları, qoynunda dayanır ana qolları, vətən uğrundadır gedən yolları, yaşar qəlbimizdə ölməz şəhidlər, adları dillərdə düşməz şəhidlər. İtirə itirə hər addım başı, keçirik həm çətin, həm də mətin yol. Gözlərdən tökülən o qanlı yaşı, taleyin hökmünə verirəm bir yol. Biz bugün yeni İctimai Nəzarət qrup olaraq özümüzə borc bildik ki, Elturun Kərmov şəhidimizin ailəsinə baş çəkək. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bugün onların sücayətinin nəticəsidir ki, biz alnı açıq, üzü ağ, hərənirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Elton mənim nəvəmdir. Mən nəvəmlə fəxr edirəm ki, belə bir nəvə böyüdüb, boya qoşa çatdırmışıq. Rusiyadan gəlib Azərbaycanda xidmətlədi. Yəqin ki, bu sözlər çox deyilib. Mən deməyə ehtiyac yoxdur. Mən bir baba kimi ona bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazılarımıza can sağlığı versin. Əskərlərimiz də Allah qorusun. Şəhid torpaqda, torpaq onda müharibədə ölmür, ancaq unudulandırılır. Xahiş edirik ki, onlar heç vaxt unudulmasın və yaddan çıxmasın ki, daimi bizim qəlbimizdə yaşasın. Allah hamısına qəni-qəni rəhmət eləsin, şəhidlərimizə ruhu şad olsun. Analarına da, şəhid anaların qarşısında baş əyirəm, onlara Allahdan səbir diləyirəm. Elton getdi, adın qaldı. Səni bizə bağlayan, bizi sənə bağlayan dillərdə sözün qaldı. Bir an ağlayır ürək dərdli, bir an ağlayır oğul həzrəti, bir an ağlayır fəryalı səsi, gəl belə ağlama şəhid anası. Döndün bir qəhrəmana, dillərdə dastan olmuşsan, damarlarda axan qan, qədlərə dövrəm olmuşsan, qardaşım. Şəhidlik əcatmaz uca zirvədir, bu adı qazanmaq böyük qüvvədir. İnamla yazıram, güc birlikdədir, gəl belə ağlama şəhid anası. Elton qazandı şəhid adını, hər kəs duydu şöhrətini, şanını, alıbdır dostları onun qanını, gəl belə ağlama şəhid anası. Elton ölməyib bunu biləsən, qürurunla göz yaşıvı siləsən, istəyirik sən də deyib güləsən, gəl belə ağlama şəhid anası. Titrəyənlərinlə alıb şəklini, ah çəkib ağlama şəhid anası. Dizlərin üstünə əyib belini, sellər tək çağlama şəhid anası. Baxıram gəzdiyi cığıra izə, quzu otardığı çəmənə düzə, yaralı könlünü hey üzə-üzə. Dünyanı dağlama şəhid anası. Ruhu ildırımda şimşəklərdədir. Qarabağdan əsən küləklərdədir. Həsrətli ürəklərdədir. Çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, qələmim donur. İlhamın dünyası odlanır, yanır. Sənin dözümündən yağlar sınır. Qara şal bağlama şəhid anası. Yoluna su səpim, gözyaş sıxım. Çəkməndə torpaq var, torpaq bir sıxım. Ver əskər çəkməni, kötüsümə sıxım. Çəkməsində çiçək bitən şəhidim. Ayağın yerdədir, yolun göydədir. Göydən ulduz uçdu, yaram göynədi. Xəbərim varmı, o qız nə elədi? Dönüb üfüqlərdə itən şəhidim. İgid poladımla hər an qoşasan, sən elə ağdamsan, elə şuşasan, can fəda etdin ki, vətən yaşasın. Bayrağa bürünüb ötən şəhidim, torpağa qan səptin torpaq oyandı, qanın çiçəklədi, bu necə qandı? Mən bugün burada
Yeni İctimai Nəzarət Şurası adından iştirak edirəm. Həm də bir qonşu kimi şəhidin evində, ocağında bugün onun ad günündə iştirak edirik. Ancaq özü yox burada. Allahdan şəhidimizə rəhmət diləyirəm. Biz qonşumuzla Eltunla fəxr edirik. Halal olsun ki, ana atası belə bir evlat böyüdü. Biz onunla fəxr edirik.